Rəsmi Kiyev, Dağlı Qarabağdakı vəziyyətin kəskinləşməsi fonunda Azərbaycana hərbi dəstək verməyə hazırdır. Bunu Ukrayna 24 telekanalının efirində Xalqın Xidmətçisi Partiyasından olan Ali Radanın millət vəkili Lyudmila Marçenko deyib. Stat, Ukrayna bugün Azərbaycanı müxtəlif ərazilərdə dəstəkləməyə hazırdır. Bu, gələcəkdə lazım olacaq həm hərbi, həm də humanitar dəstək deməkdir. Bu, hərbi vəziyyətdir. Statın sonu. Marçenko məsələnin kəskinləşəcəyi təqdirdə Ukraynanın yan keçməyəcəyinə inandığını bildirib. Deputat açıqlamasında qeyd edib ki, Azərbaycana həm hüquqi, həm də resurs sahəsində humanitar yardım edilə bilər.